İnsan inkişafı özü dediyim kimi təkcə təhsil deyil, amma niyəsə hər zaman elə alınır ki, biz ancaq təhsili müzakirə edirik. Əslində bu həm cəmiyyətin özünün institusional inkişafıdır, infrastruktur inkişafıdır, səhiyyədir, vətəndaş belə deyək də mövqeyinin inkişafıdır. Şöbən xanım salam, xoş gördük sizə ikincidə. Hazırki iqtisadi sistemdə həmin o ölkələri inkişaf etmiş ölkə hesab edirlər ki, orada insan kapitalı çox inkişaf edib, elm, texnika, texnoloji tutumlu bir sənaye var. Və bu tip müvafiq ədəbiyyatlarda, müzakirələrdə tez-tez biz insan inkişafı konsepsiyasından bəhs edildiyinə şahid oluruq. Hətta bununla bağlı müxtəlif indekslər var, beynəlxalq təşkilatlar insanın inkişafı ilə bağlı ölkələri qiymətləndirirlər. Və mən də bilirəm ki, siz bu sahəyə yaxın istiqamətlərdə fəaliyyət göstərirsiniz. Bu baxımdan təklif edirəm, gəlin elə müzakirəyə ondan başlayaq ki, insan inkişafı nədir, bunun mahiyyəti nədən ibarətdir və bu niyə vacibdir? Ümumi prosesləri izləyəndə dünyada və ölkəmizdə istənilən sahənin inkişaf göstəricisini insan təyin edir. İstənilən proseslərin altında insan dayanır. Yəni proseslərin ən birinci zəncirindən onun sonuncu nəticə zəncirinə qədər bütün prosesləri idarə edən, aparan, icra edən, qərar verən bütün şəxslər insanlardır. Əgər bizim insanlarımız bu gün hansı ki siz adını çəkdiyimiz bu statistikalarda dünyanın müxtəlif beynəlxalq təşkilatları hansı ki bu dünyada inkişaf indekslərini ölçür, müəyyən eləyir. Onlarda belə biz real əksini tapan nəticələrə görürük ki, bizim ölkəmizdə həqiqətən bu sahədə görülməli olan çox sayda iş var. Əslində bu şeylər insan inkişafını bizə həm də nə diktə edir? Günümüzün reallığı. 4-cü sənaye inqilabı artıq, hətta bəzi ölkələr 5-ci sənaye inqilabından danışırlar. 4-cü sənaye inqilabının Azərbaycanın hal-hazırda hətta daxil olduğu demək istəyirəm. Yəni yavaş-yavaş daxil olduğu bir çağırışları bizə ona ehtiva edir ki, insan indiki etapda istehlakçı olmamalıdır əslində. Bu çağırışların bizə gətirdiyi o qədər yeni alət, bacarıq və səriştələr var ki, Azərbaycan kimi inkişaf etməkdə olan ölkələr belə həmin o resursları, düzgün potensialını, özlərinin şəxsi inkişafı, ölkənin iqtisadi inkişafı kontekstində düzgün analiz edib bu yolda istehlakçı yox, müşahidəçi yox, ən pis status müşahidəçidir. İstehlakçı belə sənin müəyyən bir büdcən var ki, o məhsulları ala bilirsən. Bunu biz yaradıcı tərəf olsaq, yəni bu hansı ki artıq insan inkişafının indiki reallığı bunu diktə edir. Bu bir tutaq ki, indi baş verən prosesdir. Hal-hazırda Sinqapur, İsrail, Hollandiya özü, yəni əslində bu adları ona görə çəkirəm ki, ölkələrin adlarını, həmin ölkələrin, yəni ümumi xəritəsinə baxsaq, resurs, ehtiyatlar xəritəsinə baxsaq, biz həmin ölkələrdə insan faktorundan başqa, insan resurslarından başqa ciddi bir başqa resurslara rast gəlmirik. Amma reallıqda indiki inkişaf dinamikasında həmin ölkələrin dünyanın bazar payı və digər xeyli sayda saya biləcəyim səviyyələrində həmin ölkələr ən pis halda top 10-u paylaşırlar. Yəni ilk üçlüklər əksər hallarda var. Nəyə görə? Çünki ölkəsinin ehtiyatlarının ancaq onun öz vətəndaşı, öz insanı olduğunu başa düşən hökumətlər, ölkələr yeganə investisiya belə deyək də yatırımını öz insanlarının bilik və bacarıqları olub. Və son ildə hətta bu gün mən maraqlı araşdırırdım bəzən mövzunu. Bu gün maraqlı bir statistika gördüm. Bu gün biz Çini dünyanın insan inkişafına görə və onun belə deyək də istehsal qabiliyyətinə görə dünyanın mərkəzi adlandırırıq. Amma düşünün ki, son 20 ildə Hindistanın öz insanların, həm də bu industriyada olanlar bilir, bu gün dünyanın IT işçi qüvvəsinin çox hissəsini hindlilər təşkil edir. Və bu dinamikanı, onların xüsusi bacarıqlarını görən ölkə bu sahəyə daha çox investisiya edərək bu gün
həmin inkişaf göstəriciləri və iqtisadiyyatda yaratdığı dəyər həmin işçi qüvvəsinin Çini belə geridə qoyur. Siz müəyyən statistikalar səsləndirdiniz. Mən amma istəyərdim bunu biraz daha açaq ki, hazırda insan inkişafı baxımından Azərbaycanın və bu sahədə daha uğurlu təcrübələri, nəticələri olan ölkələrin mövqeləri arasında hansı fərqlər var? Yəni həmin o uğurlu təcrübəyə malik ölkələrin malik olduğu hansı elementlər, mexanizmlər bu gün bizdə müşahidə edilmir? Yəni ümumiyyətlə Azərbaycanın hazırda insan inkişafı baxımından mövqeyini necə qiymətləndirə bilərik? Bizim bütün proseslər real bazarın belə deyək də reallıqlarından çox uzaqdır. Və bu gün reallıqda biliyi yaradan əsas amillər arasında bazar və biznes çıxış etmir. Və reallıq hissindən uzaq hansısa bir bilik və yaxud da bacarıqlar özü olsun ki, həqiqətən bu gün potensial işə götürənə hansı biliklər lazımdır, hansı bacarıqlar lazımdır ki, həmin biznes, həmin işçi qüvvəsi vasitəsilə sabah əmək bazarında özü ümumiyyətlə bazarda rəqabətli olsun və yaxud əgər o hiss yoxdursa ki, bizdə ümumiyyətlə biznes və incə adını çəkdiyim 4-cü sənaye arasındakı o əlaqələr nədir və artıq hansı xidmətlər bu gün bu yeni çağın gətirdiyi müxtəlif əşyaların interneti olsun, süni intellekt olsun və s. digər alətlərin bu proseslərdə tətbiqi ilə hansı ümumiyyətlə biznesdə proseslər baş verir. Yəni çox şey var əslində. Yəni onu ümumiləşdirərək onu demək istəyirəm ki, biliyin mənimsənilməsi bu gün reallıqda əslində insan inkişafına təsir edən əsas o bilik setini və bacarıq setini formalaşdırmalıdır. Ki biznes özü diktə eləməlidir ki, əslində onun belə deyək də təhsil verən tərəfləri hansı əsas bacarıqları və bilikləri əsas götürsün. Bu ona gətirib çıxarır ki, bunlar arasında bu əlaqənin ehtiyac belə deyək də əsaslı bir kontentin yaradılması, proqramların yaradılması olmaması bizə o biliyin transferi baş vermir. Ki innovasiyaların ən ciddi problemi yenə innovasiya məsələsinə qayıtsaq transferdir. Super wow ideyaları olan uşaqlar var ki, əslində bu özü belə yer gələndə çox böyük bir Azərbaycan belə deyək də reallıq üçün əslində kifayət qədər yaxşı təcrübələndirici məqamdır. Çünki illərdir biz öz övladlarımızı və yaxud öz çevrəmizə özüm belə daxil out of box çərçivədən kənar düşürməyi çox da bacarmamışıq. Maliyyə savadlığımız. Çünki istənilən super wow ideya sabah kommersiyalaşdırılmalıdır ki, o innovasiya olsun. Bəs qeyd elədiyiniz məsələləri aradan qaldırmaq üçün Azərbaycanda innovasiya ekosistemini yaxşılaşdırmaq baxımından insan inkişafının daha sürətli və dayanıqlı inkişaf etdirilməsi baxımından sizcə konkret hansı addımlar, hansı mexanizmlər Azərbaycanda ciddi irəliləyişə gətirib çıxarda bilər? İnsan inkişafı özü dediyim kimi təkcə təhsil deyil, amma niyəsə hər zaman elə alınır ki, biz ancaq təhsili müzakirə edirik. Əslində bu həm cəmiyyətin özünün institusional inkişafıdır, infrastruktur inkişafıdır, səhiyyədir, vətəndaş belə deyək də mövqeyinin inkişafıdır. Bütün bu məsələlər özü amma hər birinin altında bu mövqeləri gücləndirən məsələ təhsildir. Əgər biz bu gün nə qədər texniki bilik bacarıqlarımızla güclüyüksə, nə qədər çox öz hüquqlarımızı biliriksə, nə qədər çox dediyim kimi real bacarıqlara sahibiksə, yəni ən azından dövriyyəmizi, maaş dövriyyəsi, yəni böyük bir biznesin maliyyə idarə etməsini nəzərdə tutmuram, amma özümüzün xərclərimizi, gəlirlərimizi düzgün hesablaya biliriksə, düzgün maliyyə idarə etməmiz varsa, satış bacarıqlarımız varsa, yəni biz niyəsə bunu hər zaman biznesə bağlayırıq. Yəni insan özünü belə təqdim etməyi, özünün ideyalarını, özünün prosesini, yəni indi olduğu mövqedə belə günün istənilən bir hissəsində bu bacarığını mütləq necəsə reallaşdırır. Və mənim indi olduğum proseslərdə ən əsas çox ciddi bir, yəni üzərində işlənilməsi olan bir mövzu bu həyati bacarıqların Azərbaycanın təhsil
proqramlarına salınmasının vacibliyidir. Çünki dediyim kimi, mən özüm həmişə bu şeyi niyəsə fikirləşirəm. Mən hələ də bilmirəm ki, mən kotangensi niyə keçmişəm. Bu əladır əslində. Yəni Azərbaycan təhsili bir şəxsi kifayət qədər dünya görüşlü, kifayət qədər hər şeydən məlumatlı edir, amma reallıqda 11-ci sinifi bitirəndən sonra həmin o bilik setindən bu atıldığı real dünyada o ötürülən bizə biliklərin nə qədəri bizi bu cəmiyyətdə ayaqda qalmağa xidmət edir. Və son vaxtlar gördüyüm real proseslər və universitetin özünün reallıqları, auditoriyaya oturan tələbələrin, magistrların özlərinin təhsildən gözləntiləri, real gözləntiləri onu deyir ki, bu gün biz ümumiyyətlə ötürdüyümüz texniki biliklərlə bərabər, yəni çox ciddi bir pay həm də həmin şəxsləri real həyata hazırlamalıyıq. Yenə ora qayıtmaq istəyirəm, biznes. Biz hər tərəf bir-birlərinin ehtiyaclarına uyğun işləməlidir, bir-birini hiss etməlidir. Bu gün yenə mən onu səsləndirirəm. Yəni dövlət innovasiyanın və yaxud insan inkişafının ehtiyacını daim özü formalaşdıran tərəf olmaz. Ola bilməz. Biznes davamlı bu hissiyatı verməlidir ki, əslində ona hansı tip mütəxəssislər lazımdır. Tələbələr özləri bilməlidir. Bu arada olan uçurum, praktiki uçurum aradan qalxmalıdır ki, bu dediyim transfer məsələsi olsun. Çünki transfer məsələsi olmayanda istənilən layihə, istənilən ideyanın dayanıqlığı sual altındadır. Yox, yəni o artıq uğursuzluqla nəticələnir. Bir də əsas elə biznesdən danışarkən toxunmaq istədiyim əsas məsələ R&D-dir. Tədqiqat və inkişaf. Son ən azı 1-2 ildə ən çox həm dövlət tərəfdən, həm şirkətlər, böyük holdinqlər, korporativ cəmiyyət tərəfindən eşidilən və artıq kifayət qədər ciddi müzakirə olunan bir mövzudur. Burada dediyim kimi həm təhsil, həm biznes öz aralarında o ehtiyac əsaslı və o ehtiyacın biznesin ehtiyaclarına uyğun hansısa bir proseslərin universitetlərdə bu həm tələbələri əslində əhatə eləyir, həm müəllimlərini onların əhatə eləyir. Orada bir belə deyək də layihə tutaq ki, formalaşır, potensial layihə və bu layihəni əslində biznes kifayət qədər reallıq, yəni real base görürsə, reallıq əsaslı, onu yəni öz fəaliyyətində ya məhsul kimi, ya hər kimi reallaşdırır əslində, yəni xidmət kimi reallaşdıra bilər. Və universitetlərə nə qədər çox kreativ, çox yaradıcı düşüncəsi olan, həqiqətən nəsə yaratmaq, mən özüm dərs deyirəm və müəyyən layihələrdə dediyim kimi tələbələrin içindəyəm. Həqiqətən artıq tələbəliyin ilkin illərindən bu dəyər yaratmaq istəyən, özlərini realizasiya etmək istəyən real iş dünyasında tələbələr var. Və bunun həm də digər bir motivasiyası həmin bu belə deyək də zəncirdə olan tərəflərin maddi rifahının yaxşılaşmasıdır. Ümumiyyətlə son dövrlər təhsil sistemində də yeni anlayışlar, terminlər ortaya çıxıb. Çünki hesab edilir ki, uğurlu insan kapitalının yaranması baxımından, o mütəxəssislərin özünü realizə edə bilməsi baxımından müəyyən bir onların mentorluq xidmətlərinin göstərilməsi, onların karyera yolunda bir bələdçisinin olması vacib hesab edilir. Bu baxımdan Azərbaycanda vəziyyət necə qiymətləndirirsiniz ki, o istedadlı insanlar bu istiqamətdə fəaliyyət göstərmək istəyən şəxslər o həmin praktiki bilik bacarıqları və yaxud da mentorluq xidmətlərinə çıxış imkanları varmı və yaxud yoxdursa, çağırışlar varsa nələr etsək bu proses daha effektiv olardı? Çox sağ olun. Çox sevirəm bu mövzunu. Çünki 2 ildən çoxdur gələcək üçün bacarıqlar Azərbaycan Respublikası Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar Agentliyinin apardığı bir layihə var, gələcək üçün bacarıqlar. Biz universitetlərdə əslində üst hədəf olaraq ölkənin insan inkişafına dəstək verən bir layihə həyata keçiririk. İncə adını çəkdiyim auditoriyanın həm tələbələrin, həm müəllimləri real dünyaya, nəinki biznes, ümumiyyətlə bütün real dünyaya hazırlanmaq üçün biz müəllimlərin mentor kimi yetişdirilməsini həyata keçiririk ki, sonrakı etapda həmin müəllim mentorlar tələbələri real dünyaya hazırlayır ki, orada hansı texniki bacarıqlar lazımdır və hansı soft
yumşaq bacarıqlar lazımdır. Bu kontekstdə gördüyüm və sizin suala cavab olaraq gətirmək istədiyim bir məsələ var ki, akademik mentorlar bu çox yaxşıdır. Tələbələrin ümumiyyətlə özünü inkişaf etdirmək istənilən auditoriyanın birinci qapını döyəcəyi bir deyək də şəxslər həmin şəxslərdir ki, tutaq ki, fərd özünü hansısa bir sahədə inkişaf etdirmək istəyir, daha güclü bir şəxs kimi. Bu kontekstdə onun birinci istiqamət alacağı yol göstərəcəyi şəxs onun mentorudur. Amma biz həm də bu ölkədə artıq biznesdə və korporativ mühitdə o şəxsləri də bu prosesə cəlb etməliyik ki, onların əslində incə danışdığımız kimi real biznesdə nə baş verir hissini ötürmək bir də imkanları olsun. İndiki dünyada bu biznes mentorlar, biznes koçlar adlanır. Və bunların üçünün bir deyək də sinerjisi əslində insan inkişafını daha əsaslı edə bilər. Həm nəzəri baxımdan, hansı ki biz o məlumatları ötürürük, həm də praktiki baxımdan ki biz əslində bir ideyanın reallaşması üçün real dünyada gözləntilər var, onları ötürürük. Data təmin edirik, ən önəmli məsələ ki belə deyək də, ideyanın realizasiyası üçün, əslində dayanıqlı olması üçün o kifayət qədər data əsaslı olmalıdır. Yəni simulyasiya, müəyyən bir necə deyim, hipotezlər üzərinə təbii ki, ideya inkişaf etdirə bilər, amma real data əsaslı olanda o daha dayanıqlı olur və daha uğurlu olur. Bu hissi də bizə real datanı kitablardan əlavə həm də real biznesdə olan şəxslər verir. Və əsas məsələ mentorlar bu sahədə nəyə görə çox önəmli bir komponentdir. Mentorlar bütün tərəflərlə əslində ünsiyyət can atmalıdır ki, onlar həm bilsinlər ki, dövlətin islahatları nədir, ki, daha belə deyək də tələbələrin və məktəblilərin əksər hallarda birbaşa bu baxış bucağına çıxışı yoxdur. Onlar əslində biznes mühitini tanımalıdırlar. Onlar özləri prosesləri izləməlidirlər, daim prosesdə birlikdə qalmaları üçün və bir neçə bu belə deyək də bacarıqların sinerjisi əslində güclü mentoru formalaşdırır ki, bu gün insan inkişafı üçün heç biznesi kənara qoyaq, istənilən sahədə şəxsi mentorlar, yəni sizi düzgün istiqamətləndirən, sizi düzgün tanıyan və sizin özünüzü insan kimi kəşf etməyinizə dəstək olan, yəni sizi sizin əvəzinizə tapan yox, çünki o artıq mentorluq deyil. Sizi özünüzü insan kimi kəşf edib öz bilik və bacarıqlarınızı harda reallaşdıra biləcəyinizə bu yolda belə deyək də işıq tutan şəxslərdir və nə yaxşı ki bu proses başlayıb, nə yaxşı ki bu prosesi biz başladıq və çox yaxşı indi nəticələrini görürük. Düzdür, asan proses deyil, amma fəlsəfəsinə inandığımız və uğurunu gördüyümüz prosesdir və bu kütləvi hal alsa və artıq böyük holdinqlərdə şirkətlər özlərində bu biznes mentorluğu yəni inkişaf etdirməyə başlasalar və universitetlərlə bu linki yarada bilsələr, düşünürəm ki, bizdə 4-cü sənayenin tətbiqi prosesləri daha çox sürətlənəcək. Maraqlı söhbət üçün çox təşəkkür edirəm Şəbnəm xanım. Çox təşəkkür edirəm. Sağ olun dəvətiniz üçün.